Salam, hər vaxtınız xeyir olsun. Gündəm Qarabağ verilişi efirdədir və siz CBC FM-i dinləyirsiniz. Bizi həmçinin izləmək mümkündür. Bunun üçün CBC FM Azərbaycan YouTube və ya Facebook səhifələrinə abunə olmağınız kifayətdir. Bugün bizimlə telefon bağlantısında siyasi şərhçi Mübariz Göyüşlü var. Salam Mübariz müəllim. Salam, hər vaxtınız xeyir olsun. Mübariz müəllim, Brüsseldə maraqlı nələr gözlənilir? Ümumiyyətlə, Brüsseldə olan görüşün bölgə üçün nəticələri nə olacaq? Azərbaycan üçün nəticələri nə olacaq? İstərdim bir qədər bu barədə danışaq. Ümumiyyətlə, bu görüş lazımdır mı? Başlayaq ondan. Bu görüş təşəbbüskarlarının hansı tərəf olması o qədər geniş şərh etmədən demək istərdim ki, bu görüş təşəbbüskarları yanlış təşəbbüslərlə çıxış edirlər. Cənubi Qafqazda bir tərəfli istiqamətdə yalnız Ermənistanla əməkdaşlıqla, Ermənistan üzərindən hansı bir əməkdaşlıq, hətta bu iqtisadi, ticari olsa da belə ciddi fayda verəcək bir məsələ deyil. Çünki birincisi Ermənistanın buna potensialı yoxdur, ikincisi Ermənistan etibarlı bir dövlət partner deyil. O ki qaldı Azərbaycanı görməzdən gələrək belə bir fəaliyyət həyata keçirməyə çalışmaq, bu artıq uğursuzluğun olacağını bəri başdan söyləməyə əsas verir. Cənubi Qafqazda Azərbaycan Cənubi Qafqazın ən güclü dövlətidir. Cənubi Qafqazda Azərbaycan faktoru var, özü də sadəcə söz olaraq deyil, əməl və real olaraq Azərbaycan faktoru var, güclü Azərbaycan dövləti var. Azərbaycan dövlətini görməzdən gələrək, Avropa İttifaqı mı, Amerika mı, kim, hansı dövlət olur olsun, hansı təşkilat olur olsun, uğurlu çalışmalar həyata keçirə bilməz. Baxın, nümunə deyim sizə, Fransa nə etmək istəyir? Əslində, nə etmək istədiyinə Macrona, nə də onun komanda üzvlərinə də bəlli deyil. Amma 2020-ci ildən bu yana biz Fransanın qərəzli anti-Azərbaycan, anti-Türk, anti-müsəlman davranışlarını müşahidə edirik. Nəticə nədir? Nəticə sıfırdır. Fransa Azərbaycanla münasibətlərinin hazırda tarixi minimumunu yaşayır. Bütün iqtisadi, ticari məsələlərdə risk altındadır, ləğv olunur və yaxud ləğv olunma ərəfəsindədir. Yəni, bu Fransaya nə dərəcədə lazım idi, özləri bilərlər, müəyyənləşdirsinlər, amma uğurlu bir məsələ olmadı. Eləcə də Amerika Birləşmiş Ştatlarına, Avropa İttifaqına da belə bir tək tərəfli, qərəzli, özləri inkar etsələr də belə hesab edirəm ki, Azərbaycanı hədəfə almaq gizli niyyəti ilə gerçəkləşdirilən bu cür tədbir və toplantılar uğurlu olmayacaqdır. Brüsseldə belə bir fəaliyyətin olmasını təqdir etmirəm. Əgər Amerika və yaxud Avropa İttifaqı Cənubi Qafqazda hər hansısa bir fəaliyyətlər həyata keçirmək istəyirsə, ki, hər iki tərəfin də Cənubi Qafqazdakı üç ölkə ilə bu və digər formada çalışmaları var. Lakin növbəti mərhələyə keçəcək geniş formatlı bir çalışmalar nəzərdə tuturlarsa, başlanğıc nöqtə Ermənistan deyil. Başlanğıc nöqtə Brüsseldə Ermənistanı çağırıb bu cürünə toplantı keçirmək deyil. Yenə də öz seçimləridir, özləri bilərlər. Həm Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken, həm Avropa İttifaqının nümayəndəsi Ursula von der Leyen cənab prezident telefon danışıqlarında və təşəbbüskardır, telefon danışığının təşəbbüskardır özləri idi. Danışığında prezident İlham Əliyevi əmin etdilər ki, bu hərbi müstəvidə olacaq bir məsələ deyil, iqtisadi, ticari, sosial məqamları əhatə edir və mən çox təqdir edirəm. Hesab edirəm ki, biz bir xalq dövlət olaraq çox gözəl anları yaşayırıq ki, Azərbaycan prezidenti çox cəsarətlə və haqlı olaraq da Azərbaycanın narahatlığına, onun baxışından yanlış görülən məqamları birbaşa hər iki şəxsin özünə söylədi açıq şəkildə və bunun Azərbaycan tərəfindən qəbul edilmədiyini də diqqətə çatdırdı. Ola bilər, bizim ərazimiz kiçik ola bilər, əhalimizin sayı az ola bilər, amma Azərbaycan dövləti, Azərbaycan Respublikası və onun lideri, hətta deyərdim ki, dünya səviyyəli lideri İlham Əliyevi fəaliyyətlərini görməzdən gələrək təcavüzkar, zəlil, bədbəxt bir Ermənistan üzərindən əməkdaşlıq qurmaq
heç bir nəticə, effektiv fəaliyyət ortaya qoymayacaq. Mübariz müəllim, deyək ki, lap görüş hərbi müstəvidə olmadı. Amma bu neytrallığa zərbə vura biləcək mi? Ümumiyyətlə, bax, bu regionda o qədər zərif olan münasibətlər var ki, hələ sülh dayanıqlıdırmı, yəni sülh müqaviləsi ortalıqda yoxdur, bəli münaqişə yekunlaşıb, amma sülh müqaviləsi uzadılır qarşı tərəf tərəfindən. Bax, bütün bunlara təsiri olmayacaq mı heç? Laf tutalım ki, hərbi müstəvidə danışıqlar olmadı görüşdə. Yəni, yenə də qeyd eləmək istəyirəm, bu nəticə o baxımdan olmayacaq ki, bu Ermənistanın buna potensialı yoxdur. Yəni, məsələ budur. Elə bir, baxın, çox kiçik bir dövlətdir, əhalisi çox azdır, elə bir istehsal gücü yox. Lap bunların hamısını qoyduq bir kənara, bu dövlətin etibarlılığı da yoxdur. 200 ildən artıqdır, süni şəkildə qədim Azərbaycan türk torpaqları üzərində yaradılmış, qan, göz yaşı, soyqırımlar üzərində yaradılmış bir dövlətdir. Zorla. Kim yaradıbdır? Rusiya dövləti. Və bu günləri Ermənistan nə iş görür? Həmin o Amerikanın, Avropa İttifaqının əli ilə Rusiyanı arxadan vurmaqla məşğuldur. Bu da Ermənistanın Rusiyaya dırnaq arası təşəkkürüdür. Əslində elə yaxşı olur. Biz illərlə Rusiya Federasiyasının hərbi siyasi rəhbərliyinə bunu izah etməyə çalışırdı. Onlar elə Ermənistan dəstəkçisi kimi çıxış edirlər. Və indi nəticə də budur. İndi bu günləri Paşinyan, Sorosun uşağı olan Paşinyan, özünə başqa ağalar tapıbdır. Ona görə də o meyillənib indi qərbdəki o havadarlarına tərəf. Amma Ermənistan, Ermənistanın baxın, nə istehsalı var, nə bir etibarlılığı var, dənizlərə çıxışı yox, Avropa İttifaqı ilə, Amerika ilə sərhədli yox, hətta heç bir dəniz sərhədli, okyan sərhədli də yoxdur. Yəni, bu əməkdaşlıq necə gerçəkləşdirəcək? Suallar yaranır. Bu əməkdaşlıq Amerikaya, Avropa İttifaqına nə fayda verəcək? Bunlar hamısı suallar doğuran məsələdir. Sadəcə olaraq, mən düşünürəm ki, qərb ölkələri Ukraynadan sonra daha bir MDB ölkəsində, keçmiş SSR ölkəsində, bugünkü MDB üzvü olan bir ölkədə Rusiyaya qarşı cəbhəni genişləndirməyə çalışırlar. Onlar bununla Rusiyanın gücünü həm də sanki parçalamağa çalışırlar. Rusiyanın diqqətini Ukraynadan biraz da Cənubi Qafqaza yönləndirmək istəyirlər. Yəni, təxminən onların belə bir niyyətləri hiss olunur. Təəssüf eləyirəm ki, hətta düşmənimiz olsa da belə, təəssüf eləyirəm ki, Ermənistan Paşinyan bu oyuna gedir. Və Ermənistanı çətin situasiyalara salmağı bir tərəfə, o onun özü bilər, yəni öz işidir. Amma Cənubi Qafqazda da durumu gərginləşdirir bu addımlar. Cənubi Qafqazı böyük güclərin münaqişə, qarşı durma klaslarına çevirir bu addım. Təəssüf eləyirəm ki, yəni biz bu addımı müşahidə edirik. Mən təşəkkür eləyirəm bizə vaxt ayırdığınız üçün. Çox sağ olun. Çox sağ olun, uğur olun. Siyasi şərhçi Mübariz Göyüşlüydü və o Brüssel görüşü kimə və nəyə lazımdır sualını cavablandırdı və mümkün ola bilən nəticələri bizə şərh elədi. Biz isə işimizi yekunlaşdırırıq. Siz bizi izləməyə YouTube və Facebook üzərindən, eləcə də radio üzərindən dinləməyə davam edin. Sağ olun, salamat qalın.